İnsan həyatda aktiv yaşayırsa, həyatdan aldığı zövq, ləzzət çox olur. Daim gərgin fəaliyyətdədirsə. Passiv insanlar uğur qazananda da halsızdırlar. Aktiv insanlar uğursuz olanda da şaddırlar. Aktiv insanı fəaliyyətin özü şövqə gətirir, nəticədən asılı olmayaraq. Uğur və uğursuzluq onların halına təsir göstərmir. Uğur və uğursuzluq onlar üçün nisbi anlayışlardır. Onlar həmişə pozitivdirlər. Onlar üçün fəaliyyət önəmlidir, çalışmaq önəmlidir, səy etmək önəmlidir. O insanların xoşbəxtliyi uğurda deyil, fəaliyyətin özü onlara zövq verir, prosesin özü zövq verir. Nəticədən asılı olmayaraq şad haldadırlar. İnsanın həyatı belə olduğu kimi dindarlığı da belədir. Dindarlıq da belədir. Bəziləri aktiv dindardır. Dindarlıqlarında aktivdirlər. Bəziləri passiv. Aktiv insanlar dində maksimuma can atan insanlardır. Passiv insanlar minimumdan kifayətlənənlərdir. Aza qane olanlardır. Fəal dindar namaz qılanda azan deyir, iqamə deyir, namazdan sonra təqibat deyir. Qeyri-fəal vacib namazı yerinə yetirir, qaçır gedir. Bir insan dində aktivdir, fəaldırsa, gündəli ibadətini dəqiq nizamla vaxtında icra edir. Passiv dindar ruhsuz, halsızdır, namazını axır vaxta yaxın qılır və vacib olmasa heç onu da eləməz, məcbur olmasa onu da eləməz. Misallar deyirəm, məsələn, aktiv dindar deyildikdə nəyi nəzərdə tuturam? Məsələn, deyək, bir musiqinin faydalı olmasına əmin olmayınca ona qulaq asmır. Passiv dindar bir musiqinin haram olduğuna əmin olmayınca ona qulaq asır. Zirvə maraqlandırmır onu. O, minimum dindarlıqla gün keçirdir. İnsanlar aktiv həyat sürmədən aktiv dindar ola bilməz. Dindarlığın həyatla sıx əlaqəsi var. Bizim ən böyük yanlışlıqlardan biri həyata ayrı qiymət veririk, dindarlığa ayrı. Məsələn, biz deyirik, bir insan təmizkar deyil, amma imanlı adamdır. Bu mümkün deyil. Təmizkar olmayan imanlı adam ola bilməz. Səliqəli olmayan imanlı adam ola bilməz. Dərsini oxumayan, əgər potensialı varsa, imkanı varsa, imanlı ola bilməz. İman göstəricisi ilə həyat göstəriciləri əlaqəlidir bir-birinə. Həyat imandan müstəqil deyil. Bizim əsas səhvimiz budur ki, iman üçün ayrı meyarlar müəyyən etmişik. Din üçün, həyat üçün ayrı meyarlar. Sanki bunlar bir-birindən əlaqəli deyil. Bunlar bir-birindən sıx əlaqəlidir. Dindarlıq göstəriciləri geniş anlayışdır. İnsan dəqiq deyilsə, dindarlığında nöqsan var. İnsan nizamlı deyilsə, dindarlığında nöqsan var. İnsanın həyatı onun imanının güzgüsüdür. İmanla həyat bir-birindən sıx əlaqəlidir. Ona görə də həyatda aktiv fəal olan insanların dindarlığı da aktiv və fəaldır. Həyatla din sıx əlaqəlidir. Zirvələrə baxırlar, o zirvəyə can atırlar. Ən son məqsəd yaradılışda Quranın bu ayəsidir. Fi məqadi sidqin ində məlikin müqtədir. İnsan bir sədaqət, sidq məqamı, yeri haradı bilinmir. Allahın yanıdır, deyir, Quran buyurur. İndə məlikin müqtədir, qudrətli Allahın yanında. Qudrətli Allahın yanında olmağa can atır. Bunu nə üçün dedim? Bu müqəddimədir. İndi Həzrət Əlinin bir kəlamını sizin üçün tərcümə eləyəcəm. Həmmam xütbəsinin davamında. Buyurur ki, وَلَوْ لَلْ عَجَلُ الَّذ۪ي كَتَبَ اللّٰهُ عَلَيْهِمْ
Ləm təstəqir ərvahuhum fi əcsadihim tərfətə aynin şəvqən ilə səvab və xavfən minəl əqab. Buyurur ki, əgər Allah onlara əcəl müəyyən etməsəydi, Allah onlara əcəl təyin etməsəydi, ruhları savab şövqündən, əzab qorxusundan bir an bədənlərində qalmazdı. Bu təqvalı adamın xüsusiyyətidir. Onlara əcəl təyin edilməsəydi, ruh qalmazdı, ruh pərvaz edib çıxıb gedərdi. Savab şövqündən və əzab qorxusundan bu iki amil əl-ələ verib, onun ruhunu bu qəfəsdən çıxardardı. Allah onun ruhunu bədənində saxlayır ki, yaşaya bilsin. Yoxsa ruh bu dünyada qalmazdı, uçub pərvaz eləyib gedərdi. Görün nə dəqiq təriflər verir insana. Görün nə möcüzədir bu həmmam xütbəsi. Hansı bəşər insan bu şəkildə insanları bir nəfəsə tərif eləyə bilib? Yəni, bunu görüb insan Əlinin şəxsiyyətinin böyüklüyünü dərk eləmirsə, heç sözüm yoxdur. Bu sözlər həqiqətən də düşünməklə əldə olunan bir şey deyil. Bir adam adama yaxınlaşsın, desin, təqvalları mənə vəsf elə, elə bil ki, onları görürəm. Bu da bir nəfəsə danışsın, belə möcüzələr, belə sözlər çıxsın dilindən. Dayanmadan. Buyurur ki, Allah onlara əcəl müəyyən etməsəydi, ruhları savab şövqündən, əzab qorxusundan bir an belə, göz qırpımı belə cisimlərində qalmazdı, bədənlərində qalmazdı. Zirvəyə can atırlar, nəhayət nöqtəyə can atırlar. Allah saxlayır onları ki, dünyada qalsınlar. Niyə can atır o zirvəyə? İki amil onları vadar edir. Bir şövq, bir xov. Şövq və qorxu. Şövq və qorxu. Ümumiyyətlə, mən sizə bir söz deyim, insanın həyatda əyləncəsi bu iki his vasitəsilədir. İnsan həyatda bu iki xüsusiyyətlə əylənir. İnsanın əyləncəsi bundadır. Ən maraqlı oyunlar o oyunlardır ki, orada şövq və qorxu var. Şövq və qorxu əyləncə amilidir. Ən maraqlı serial odur ki, orada şövq və qorxu var. Qəhrəmanın məqsədə çatması üçün səndə şövq var və təhlükələrdən qorunması, təhlükələrlə bağlı qorxu var. Kəskin süjetli filmlərdə biz maraqla onu izləyirik, əyləncə kimi baxırıq ona, çünki burada iki amil var. Futbol ən əyləncəli oyunlardan biri sayılır. Tamaşaçı üçün də, oynayan üçün də, oyunçu üçün də. Futbol nədən ibarətdir? Top vurmaq şövqi və qafıva topun vurulması qorxusu. Bu oyuna belə bir cazibə verir. Fikir verirsiniz, baxanlar, məsələn, azar keçdi elədiyi komanda yaxınlaşanda obirinin qapısına şövq yaranır, durur ayağa, obirlər yaxınlaşanda qorxu yaranır, yenə də durur ayağa, əyləncə yaranır. Şövq və qorxu bu iki his insanı əyləndirir həyatda, əyləncə amilidir. Bu, həyatın qaydasıdır. Mənəvi aləm də belədir. İnsan mənəvi şövq və mənəvi qorxuya sahib olmasa, dünyavi şövq və dünyavi qorxu ilə yaşasa, həyatı acı zəhrimara çevrilir. Dözülməz həyat olur. Məsələn, bir adamın ancaq narahatçılığı budur ki, məsələn, pulum varım, dövlətim əlimdən çıxmasın, bir ticarətdə uduzmayım. Və yaxud da şövqü bundadır ki, burada qazanım və salam. Həyatın riski bundan ibarətdir, sevinci də bundan. Bu həyat keyfiyyətcə yüksək səviyyədə həyat deyil. Adamı əyləndirə bilməz bu həyat. Bu tip qorxu və bu tip şövq. Ən maraqlı karusellər hansıdır? Görsən, hündürlükdən birdən sürətlə düşür, adrenalin deyir, yaradır. Qorxu cazibə yaradır. Qorxu ilə oynayır adam. Əylənir, onda zövq yaradır.
İnanın, mənəvi həyata sahib olan adamların adrenalini bunlardan az deyil. Qat-qat çoxdur. Din insana belə bir həyəcanlı həyat təklif edir. Adrenalini çox olan həyat. Biz elə qırağdan tamaşa eləyirik, baxırıq və cürət etmirik o meydana girməyə. O bir aləmdir ki, orada keyf içindədirlər. Adamlar əylənir belə şeylərlə, övliyalar. Əylənirlər. Zövq alırlar, qorxudan və şövqdən. Maraqlı bir aləmdir. O adamların həyatı ən maraqlı serialdan, ən maraqlı filmdən daha maraqlıdır. Əmin olun buna. Dindarın həyatı darıxdırıcı deyil, həyəcanlıdır, şövqlüdür, adrenalinlidir. Nə deyirsiniz deyin? Dindarın həyatı belə bir həyatdır. Maksimum dindarlıq belədir. Ruhu pərvaz halındadır, həyəcan halındadır. Pozitiv həyəcandan danışıram. Hala bax, deyir, əcəl təyin olunmasaydı, ruh pərvaz eləyərdi. Görün, nə qədər qorxu və şövq ruhu üzərindən nə oyun çıxardı, nə hal yaradı bu insanda.